Əslində Qərbə və İsrailə yönəlik mesajlar, səsləndirilən fikirlər İranın mövcud dini siyasi rejiminin daxili siyasətdə istifadə etdiyi faktorlardır. Yəni, reallıqda isə bu amillər İran üçün indiki halda bir o qədər də böyük əhəmiyyətə malik deyil. İranın indiki rejiminin, özünü İslam rejimi adlandıran sisteminin ideoloji faktoru məhz xarici düşmən amili üzərində qurulub. Amma nəticə etibarilə biz bu xarici düşmənlərə qarşı daha konkret, daha sərt addımların atıldığının heç zaman şahidi olmamışıq. Biz İranın iştirak etdiyi münaqişə zoraqlarına fikir verək. Harada iştirak edir? Suriyada müsəlman ölkəsidir. Yəməndə müsəlman ölkəsidir. Livan və s. müxtəlif faktorlar, yəni proksilərini İranın nümunə gətirsək, haralarda mövcuddurlar. Onların içərisində birində də qərb ölkələrinin adı yoxdur. Onlar qərb ölkələrinə qarşı da savaşda iştirak etmirlər. Elə müsəlman ölkələrinə qarşı savaşda iştirak edirlər. Bu aspektdən məsələyə yanaşsaq, əslində rejimin mahiyyətində, yəni siyasi sistemin mahiyyətində heç də qərb ölkələrinə qarşı çıxış etməyin belə deyək, vacib ana xətti olduğunu görə bilərik. Və eyni zamanda nəzərə almaq lazımdır ki, 79-cu ildən başlayaraq, ondan öncəki dövrdə də hələ inqilabın hazırlandığı dövrdən başlayaraq, İranın qərblə kifayət qədər ciddi əlaqələri olub. Bu əlaqələr daha sonraki proseslərdə də özünü bir ruzə verib. Elə daha öncəki prezidentlə bağlı da yayılan məlumatlarda qərb əlaqələrin bərpası istiqamətində addımlar atıldığının şahidi olmuşduq. Daxili siyasətdə də bu faktorlar hər zaman özünü qabarıq şəkildə bir ruzə verməlidir. Pezeşkiyanın hakimiyyətdə gətirilməsi isə mahiyyət etibarilə mövcud şəraitdə yeni dünya düzəninin qurulduğu, dəyişdiyi bir zaman kəsiyində İranın daxili ziddiyyətlərdən qorunmasına, yəni etnik münaqişə zəmində İranda parçalanmanın qarşısının alınmasına yönəlmiş addımlardır və bütün Azərbaycan dili haqqında səsləndirilmiş daxili duyğulara hesablanmış, milli hisslərə hesablanmış bəyanatların da kökündə bu amillər dayanır. Amma nəticə etibarilə ikiyə bölünmüş, yəni yalandan ikiyə bölünmüş, bir-biri ilə razılaşdırılmış şəkildə ikiyə bölünmüş siyasi sistemin arasında hər hansı bir rəqabətdən söhbət edə bilməz. Onlar sadəcə olaraq qərblə münasibətlərini tənzimləmək üçün bir-birini əvəz edirlər. İndiki şəraitdə də biz bu prosesin davamlı olduğunun şahidi oluruq. Mən İqtisadi müstəvidə İranın Zəngəzur dəhlizi ilə bağlı mövqe haqqında səsləndirilən fikirlərlə razı deyiləm və icazənizlə bu məsələlərə aydınlıq gətirim. Çünki İran üzərindən daşınan yüklər barədə səsləndirilən fikirlər daha çox İran yönümlü medianın irəli attığı argumentlərdir. Diqqət yetirsəniz, son dövrlərdə daha çox Sepaha yaxın olan Tasnim agentliyi, eyni zamanda Rusiyadakı İran yönlü bəzi qüvvələr bu istiqamətdə daha qabarıq şəkildə ideyalar irəli sürməyə cəhd göstərilir. Amma reallıqda isə mənzərə tamamilə fərqlidir. Yəni elə son olaraq Pezeşkiyanın açıqlamasını götürsə və ölkənin paytaxtının Xəzər dənizinin 90 kilometrliyindən Fars körfəsinə doğru çəkmə istiqamətində addımların atılmasının zəruriliyini vurğulasaq, halbuki İranın bütün sənaye potensialının 45%-i Tehranda cəmlənir. O zaman onlar əgər Zəngəzur dəhlizində iqtisadi maraqları varsa, ölkənin sənaye potensialını deməli Xəzər dənizinin yaxınlığından, elə Zəngəzur dəhlinin yaxınlığından nə üçün uzağa köçürməyə planlaşdırırlar. Yəni, bu məntiqsiz görünür tamamilə bu məsələlərin izahı və indiki şəkildə İranın atdığı bütün addımların təməlində əsasən bölgədə Türk faktorunun güclənməsinə qarşı yürüdülən bir siyasət dayanır. Zəngəzur dəhlizi Türk dünyasını bir-birinə birləşdirən əsas həlqədir, əsas yoldur və ənənəvi olaraq İranın Türk dünyasına qarşı nifrət üzərində qurulmuş təfəkkürü, düşüncəsi, o ultra milli, deməli, millətçi siyasət
bu ideyanın həyata keçirilməsini özünü təhlükə sayır. İrəli sürdüyü argumentlərin də mahiyyət etibarilə heç bir əsası yoxdur. Ərazi eksterritorialdır, xeyr. Azərbaycan, Ermənistan ərazisində hər hansı bir formada iddia irəli sürmüyüb. Sadəcə maniyyəsiz gediş-gəlişdən söhbət gedir ki, bununla bağlı dünyada sayısız-hesabsız analoqlar göstərmək olar. Bu, İranla Ermənistan arasında bufer zonasının yaranmasına xidmət eləyirmi? Xeyr, xidmət eləmir. Həmin ərazilərdən mütəmadi olaraq keçid və körpülər vasitəsilə müxtəlif yolların çəkilməsi mümkündür. Yəni, argumentlər kifayət qədər əsassızdır və mənim qənaətimə görə tamamilə siyasi motivlidir.